Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azad olunan ərazilərdə aşkarlanan minaların sayı açıqlanıb. Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi işğaldan azad edilmiş ərazilərdə icra olunan əməliyyatlar barədə həftəlik məlumatı təqdim edib. Anamadan verilən məlumata görə, mayın 31-dən iyunun 6-sına dək Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilanda aparılan əməliyyat axtarış tədbirləri zamanı piyada əleyhinə 224, tank əleyhinə 36 mina və 42 partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. Nəticədə 159 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib. Sosial şəbəkələrdə xırda və iri buynuzlu heyvanların işğaldan azad edilmiş Kəlbəcər rayonuna yaylağa aparılması ilə bağlı görüntülər yayılıb. Görüntülər müzakirələrə səbəb olub. Bununla bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı polis kapitanı Anar Qafarov bildirib ki, qeyd edilən görüntülərdə yaylağa aparılan malqaranın bir qismi dövlətin balansındadır. Heyvanların bir hissəsi isə Kəlbəcər rayonundan olan fermerlərə məxsusdur. Həmin şəxslərin sürünü yaylağa aparmaq barədə müvafiq dövlət qurumundan icazələri olduğundan mal qara, eləcə də sürünün yanındakı şəxslərin, polis və daxili qoşunların hərbi qulluqçularının müşayiəti ilə təhlükəsizlik tədbirləri görülməklə qeyd edilən yaylağa aparılması təmin edilib deyə Anar Qafarov əlavə edib. Baş prokurorluq jurnalistlərin şəhid olduğu mina partlayışının detallarını açıqlayıb. Qurumun mətbuat xidmətindən verilən məlumatda deyilir. Start. Xəbər verildiyi kimi 4 iyun 2021-ci il tarixdə media və dövlət qurumlarının əməkdaşlarının olduğu KAMAZ markalı sərnişin avtomobilinin Kəlbəcər rayonunun Susuzluq kəndi ərazisində minaya düşərək 3 nəfərin ölməsi və 4 nəfərin xəsarət alması faktı ilə əlaqədar Azərbaycan Respublikası Hərbi Prokurorluğunda cinayət işi başlanıb. Təəssüf hissi ilə bildiririk ki, bəzi kütləvi informasiya vasitələrində və sosial media səhifələrində hadisənin baş verməsi ilə əlaqədar əsassız və dəqiqləşdirilməmiş məlumatlar yayılmaqdadır. Odur ki, Baş Prokurorluq hadisənin baş vermə səbəblərini və mexanizmi barədə bunları qeyd edir. Aparılan ilkin istintaqla müəyyən edilib ki, hadisənin baş verdiyi əraziyə Azərbaycan Respublikası Silahlı Qüvvələrinin nəzarəti tam təmin olunduğundan, işğaldan azad olunduqdan sonra ora düşmən təxribat qruplarının sızması və orada mina bastırılması istisna edilir. Hadisə yerində mütəxəssislərin iştirakı ilə keçirilmiş baxış zamanı 97 cm dərinliyində çuxur və bir ədəd tam yararsız hala düşmüş KAMAZ markalı sərnişin avtomobili aşkar olunub. Hadisənin baş vermə səbəblərinə gəldikdə isə partlayış sahəsinin ölçülərinə və partlayış yerinin görünüşünə görə 60-97 cm dərinliyində bastırılmış tank əleyhinə bir ədəd mina olub. Partlayış yerində minanın heç bir qalığının aşkar olunmaması ilə müəyyən edilir ki, partlayış zamanı istifadə olunan mina plasmas, parça və ya korpussuz tipli tank əleyhinə minaya aid olub. Fugas tipli tank və zirehli texnikaların tırtılına qarşı istifadə olunmaqla yollarda və texnikaların hərəkət edə biləcəyi yerlərdə qurulması üçün nəzərdə tutulub. Partlanmış minanın tank əleyhinə TM62P2, TM62P3, TM62T və ya TM62B tipli mina olması və üzərindən avtobusun keçməsi nəticəsində minanın işə düşməsi ehtimal olunur. Həmçinin müəyyən edilib ki, erməni qanunsuz silahlı birləşmələri işğal zamanı qeyd edilən yoldan döyüş mövqeylərinin təminat yolu kimi istifadə edib. Kəlbəcər rayonunu tərk edən zaman geri çəkildikləri həmin əraziləri minalayıblar. Cinayət işi üzrə istintaq davam edir. Gedişat barədə ictimaiyyətə əlavə məlumatın verilməsi təmin ediləcəkdir. Statın sonu. Erməni deputat Şuşa muzeyini talan edərək eksponatları Ermənistana apardıqlarını itiraf edib. Ermənistan parlamentinin çiçəklənən Ermənistan fraksiyasının deputatı Naira Zöhrabyan Şuşa işğaldan azad olunmamışdan bir neçə gün əvvəl Şuşa muzeyinin eksponatlarının çıxarıldığını itiraf edib. O, bu barədə Facebook hesabında paylaşım edib. Deputat eksponatları Ermənistana aparan sürücü Armen Xaçatıryanın fotosunu paylaşaraq yazıb ki, o, noyabrın birinə keçən gecə Şuşa Xalça muzeyinin
muzeyin eksponatlarını İravan Tarix Muzeyinə Milli Galeriyaya daşıyıb. Erməni deputatın yazdığına görə Armen 160 xalça, xalı və kilim, 30 saxsı qab, 50 rəsm əsərini Şuşadan Ermənistana aparıb. Azərbaycanın 161 dövlət qurumunun sistemi hökumət buluduna miqrasiya olunacaq. Dövlət informasiya sistemləri və ehtiyatlarının hökumət buluduna keçid məqsədi ilə 2020-2021-ci illər ərzində nəzərdə tutulan 161 dövlət qurumundan 1-ci və 2-ci mərhələ üzrə 36-sının nümayəndələri ilə görüşlər təşkil olunub. Azin Telekom MMC-dən verilən məlumata görə, görüşlərdə hökumət buludu konsepsiyasının tətbiqi zamanı, miqrasiyanın təşkili, ehtiyat, maliyyə aspekti, arxiv üçün mərkəzlərdən istifadə imkanları, informasiya təhlükəsizliyi, hüquqi mexanizm və iştirakçıları maraqlandıran digər sahələr üzrə suallar cavablandırılıb. Üçüncü mərhələdə digər dövlət qurumları ilə cari ilin sonuna dək görüşlərin keçirilməsi planlaşdırılır. Hökumət buluduna keçidlə dövlət qurumları ənənəvi IT infrastrukturundan buluda miqrasiya edib, IT resurslarını qısa zamanda əldə edərək layihələrini daha çevik və effektiv şəkildə həyata keçirib, işçilərin məhsuldarlığını artırırlar. Bakı-Sumqayıt qatarı bu şənbə və gələn bazar günləri işləyəcək. Futbol üzrə Avropa Çempionatının iyunun 12-sində və 20-sində Bakıda keçiriləcək oyunları ilə əlaqədar həmin günlər Bakı-Sumqayıt marşrutu üzrə hərəkət edən sürət qatarları hərəkətdə olacaq. Bu barədə Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən bildirilib. Bununla belə həmin gün qatarlar qeyri-iş günləri üçün nəzərdə tutulmuş xüsusi qrafik əsasında məhdud sayda hərəkət edəcəklər. İspaniyadan gətirilən pomidor toxumunda virus aşkarlanıb. Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agenti tərəfindən ölkəyə idxal olunan baytarlıq, fitosanitar və qida təhlükəsizliyi nəzarətində olan məhsullara nəzarət tədbirləri davam etdirilir. Aktadan verilən məlumata görə həyata keçirilən nəzarət tədbirləri çərçivəsində agentliyin müfəttişləri tərəfindən İspaniya Krallığından Azərbaycan Respublikasına idxal olunan Diamond Seeds toxum şirkətinə məxsus pomidor toxumuna baxış keçirilib. Baxış zamanı idxal olunan məhsuldan nümunələr götürülərək Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyasına təqdim olunub. Müayinələr nəticəsində məhsulda qonur qırışıqlıq virusu aşkar edilib. Agentlik tərəfindən virus aşkarlanan pomidor toxumlarının satış şəbəkəsinə daxil olunmasının qarşısı alınıb və məhsul məhv edilib. Həmçinin istehsalçı ölkənin müvafiq qurumuna Azərbaycan Respublikasının ərazisinə idxal olunan bitki və bitkiçilik məhsullarında Azərbaycan Respublikasının fitosanitar tələblərinin və 13 nömrəli fitosanitar tədbirlər üzrə beynəlxalq standart tələblərinin pozulmasına dair bildiriş göndərilib və qanunvericilik tədbirləri çərçivəsində müvafiq tədbirlər görülür. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, iyunun 8-də Bakıda və Abşeron yarımadasında gün ərzində havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və səhər yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı ehtimalı var. Gündüz cənub küləyi əsəcək. Havanın temperaturu gecə 18-21, gündüz 24-28 dərəcə isti olacaq. Bölgələrdə havanın temperaturu gecə 19-22, gündüz 27-32 dərəcə isti, dağlarda gecə 13-18, gündüz 25-27 dərəcə isti olacağı gözlənilir. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.